İsmayıllı rayonunda da vətən müharibəsi iştirakçıları, həmçinin şəhid ailələrinin problemlərinin həll olunması üçün yaradılan şöbədə elə vətən müharibəsi qazisi Vüqar Novruzov çalışacaq. Onların geyim forması, iş saatları dəyişsə də, əvvəl olduğu kimi yenə də dövlətin qulluğunda olacaqlar. Yerli icra hakimiyyətlərində yaradılmış vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri vəzifələrinə təyinatlar davam edir. Ömrünün 21 ilini hərbi formada keçirən Vüqar Novruzovun həyatında yeni mərhələ başlayır. Artıq o özü qazilərin, şəhid ailələrinin qayğıları ilə yaxından tanış olub, həlli istiqamətində əlindən gələni edəcək. Təyinatı ilə bağlı danışarkən ilk olaraq bu sözləri dedi. Demək olar ki, burada mənə bərabər insanların şöbəsidir, yəni qazilər, şəhid ailələri. Yəni olan dərdinə şərik olmaq bizim üçün həqiqətən xoşdur. Çünki o dərdi, onu biz də yaşamışıq. O ki qaldı şəhidlər, şəhidlər bizim ailəmizin bir üzvüdür. Onlara daha yaxından qayğı göstərəcək, olan problemləri ilə daha yaxından maraqlanacaq inşallah. 17 il Azərbaycan ordusunda müxtəlif vəzifələrdə çalışan Vüqar Novruzov, qüsursuz xidmətə görə 2-ci dərəcəli Azərbaycan ordusunun 100 illiyi, yubiley və vətən naminə medalları ilə təltif olunub. Vətən müharibəsi zamanı Murovdağ yüksəkliyi, Talış və Suqovuşan kəndləri uğrunda gedən döyüşlərdə iştirak edib. 19 oktyabr 2020-ci il tarixində Suqovuşan kəndi uğrunda gedən döyüşlərdə yaralanıb, sol ayağını itirib. 3 övlad atası Vüqar Novruzov prezidentin sərəncamına əsasən vətən uğrunda medalı ilə təltif olunub. Mənim üçün çox böyük şərəfdir ki, ancaq bu kateqoriyada olan insanlara xidmət eləmək, vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işləyəcəm, onlara layiqincə xidmət eləyəcəm. Şamaxı icra hakimiyyətinin təşkil etdiyi 3 mərhələdən ibarət müsabiqənin də qalibi vətən müharibəsi qazisidir. Cəlal Bayramov döyüşlər zamanı Suqovuşan, Füzuli, Laçın istiqamətlərində gedən ağır döyüşlərdə iştirak edib. Daha sonra yaralanan Cəlal 17 gün döyüşlərdə iştirak edə bilib. O da vətənə xidmətini vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri kimi davam etdirəcək. Qulağında mərmi səsləri hələ də qalan qəhrəmanları, torpaq olan şəhidləri yaşadanlar iş başındadır. Vətənə ömürlük qulluq edənlər, yorulmayasız.